Salam, hörmətli tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu buraxılışında sizləri xoş gördük. Amerikanın Səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Hər xəstəxanada dərmanlara davamlı bakteriyalar mövcuddur. Antibiotiklərin 10 illərdir geniş istifadəsindən sonra ən azı bir bakteriya bütün məlum antibiotiklərə davamlıq inkişaf etdirib. Britaniya və dünyanın digər yerlərindəki alimlər xəstələri dərmanlara davamlı infeksiyalardan qorumağın yollarını araşdırırlar. Nevroprotez interfeyz adlanan bu cihaz Lozana Federal Politexnik Məktəbinin beynəlxalq komandası tərəfindən icad edilib. Biz beyni skan edən interfeyz hazırlamışıq. Bu interfeyz beyin siqnallarından hərəkəti, niyyəti deşifrələyir, zədələri yan keçərək nəzərdə tutulan yeriş hərəkətinin meydana gətirmək üçün bu məlumatı zədənin olduğu yerdən aşağıda onurğa beyninə yollayır. İnterfeys ayağı idarə edən və siqnalların neyronlarından meymunun nəzərdə tutulan hərəkətlərini deşifrələyən kompüterə yollayan beyin qabığına yerləşdirilmiş elektroddan ibarətdir. Daha sonra kompüter bu məlumatı implantasiya edilə bilən stimulyatora göndərir. Bu simulyator simulyasiyanı yerində və zamanında yollamaq gücünə sahibdir. Hər iki sınaqda meymunların beyin qabığının hərəkət hissəsi və onurğa beyninin bel hissəsi fəaliyyət göstərirdi. Cihaz meymunların iflic olan ayaqlarının yenidən istifadə etmələrinə imkan verib və bu, cihazın insanlara da yardım edə biləcəyi ilə bağlı ümidlər yaradır. İlk dəfədir ki, mən tamamilə iflic olan insanın beyin onurğa beyni interfeysi vasitəsilə beyindəki funksiyalarını yerinə yetirdiyini təsəvvür edə bilirəm. Beyin siqnallarını deşifrələyən implantasiya edilə bilən texnologiya daha öncə xəstələrin mürəkkəb ayaq əzələsini deyil, təkcə protezləri tərpətmələrinə imkan verirdi. Bu ilk dəfədir ki, nevrotexnologiya meymunda hərəkəti bərpa edir, ancaq bizi qarşıda hələ çox çətinliklər gözləyir. Bu müdaxilənin insanlar üçün terapiyaya çevrilməsi uzun illər ala bilər. Hazırda İsveçrədə implantın insanlarda onurğa beyninin zədələnməsinə yardım edə bilib bilməyəcəyini müəyyən etmək üçün klinik tədqiqat aparılır. Təhqiqatçılar Boston yaxınlığındakı Rivera şəhərindəki bir mənzildə yoxlanış keçirərək... İsveçrəli alimlər iflicli insanlara bədən üzvlərinin hərəkətini bərpa etməyə yardım edə biləcək yeni cihazı uğurla sınaqdan keçiriblər. Cihaz 2 meymunun onurğa beynindəki yaralardan yan keçərək beyin siqnallarını simsiz ötürməklə iflic olan ayaqlarının yenidən istifadə etmələrinə imkan yaradıb. İngiltərənin Andover şəhərində texniklər otaqları hidrogen peroksid buxarı ilə təmizləmək üçün təcrid edirlər. Lakin bu geniş yayılmış təmizlik vasitəsi xəstəxanalarda mövcud olan bütün zərərli bakteriyalara qarşı effektiv deyil. Təhlükə biofilmlərdən gəlir. Biofilm isə geniş istifadə olunan təmizlik vasitələrinə qarşı davamlıq inkişaf etdirmək üçün mürəkkəb üsullardan istifadə edən mikroorqanizmlərin kompleks koloniyalardır. Bu bakteriyalar bir yerdə toplaşdığı üçün genetik məlumatı bölüşə bilirlər. Ona görə də bu biofilmdə müqavimət növləri arasında ötürülə bilər. Bu səbəbdən bu bakteriya qrupları müxtəlifləşdikcə daha da güclənir. Təhqiqatçılar deyir ki, sadəcə bakteriya deyil, viruslar və hətta göbələklər də virus və göbələklərə qarşı dərmanlara davamlıq inkişaf etdirib. Bunun əsas səbəbi isə antibiotiklər, əsasən də geniş spektrli antibiotiklərin həddən artıq istifadəsidir. Bakteriya bu davamlığı ona görə yaradır ki, onlara ifrat miqdarda antibiotiklər vurulur. Müqavimət mexanizmi olan bakteriyalar isə artır. Biofilm onların bu müqaviməti dəyişdirdiyi hər yerdə yarana və bakteriya qrupu ilə bölüşə bilər. Bunun nəticəsində də müqavimət yaralır. 2014-cü ildə Ümumdünya Səhiyyə Təşkilatı təcili koordinasiya edilmiş hərəkət olmadan dünya post-antibiotik dövrünə doğru irəliyir ki, bu halda 10 illərdir müalicə oluna bilən adi infeksiyalar və kiçik yaralar yenidən insanları öldürə bilər, deyə xəbərdarlıq edib. Bu ilin əvvəli Abjon Xəstəlikləri Nəzarət Mərkəzi məlum heç bir antibiotik növünə reaksiya verməyən infeksiya halının olduğunu bildirib. Səhiyyə rəsmiləri antibiotiklərə davamlı infeksiyaların bütün dünyada 80 minə yaxın insanın ölümünə səbəb ola biləcəyindən narahatdır. Dünyaya baxış proqramının həftə sonu buraxılışında bu qədər. Mən Əzizə Göyüşzadə, Amerikanın Səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Gəlin görüşədək.